Buran kesmiş idrabatçını koluna qandalı DTK vırdı ki, yemisən, dağıtmışsan, talamısan, yetimin haqqın yemisən və Yevlağa Bakı meri Eldar Əzizovun səy burnunda olan kürəkənini təyin elədilər. Heç təzə təyin olunub, cavan oğlandı. Vətən yolunda canından keçmiş Yevlağ rayon şəhidi Əkbər Tağıyevin ailəsi çətin vəziyyətdə yaşayır. Şəhidin atası bildirir ki, çalışa bilmir. Yaşadıkları ağır şərait ucbatından kommunal ödənişləri kənd cəmatı edir. Nə bələdiyə, nə də digər qurumlar gəlib ailəyə baş çəkmir, şəraitləri ilə maraqlanmır. O, əlavə edir ki, oğlunun şəhid olmasının heç 40 günü tamam olmayıb. Bu zaman ərzində bir dəfə icra hakimiyyəti başsağlığı verməyə gələrək ailəyə lazım olan zəruri ərzaqlar göndərib. Vətəndaş qeyd edir ki, evin nəinki su xətti, hətta evdə yaşamaq üçün normal imkanlar da yoxdur. Bax, şəhid atı gəliblər, Yevlağ şəhid icra başçısı gəlib yatsın. Gəlibdə icra başçısı gəlib qapından etməyin içəridə girməyibdir, gəlibdə el qapıda başsağlığı çıxıb gedib. Maraqlanmayıb? Maraqlanmayıb, heç nədən. Onu da deyə bilərəm ki, mən gəlib yardım eləyiblər, mən yalan deyə bilmərəm. İki günü gətirib yardım eləyiblər, yaz mərakiminə görə. Ondan başqa mənə heç bir yardım, heç kənd bələdiyəmiz, sovet sədrimiz, heç mən bu dəqiqə suyum yoxdur qapdı, mən evimə heç bir şəraitim var. Bir də şəhid alır, mən uşağım vətən yolunda şəhid olubdur, tüm el yolunda şəhid olubdur. Ne deyim, heç ondan danışa bilmirəm işte. Suyun yoxdur, su çəkməyiblər sağa. Şəhidin evində 40-ı çıxmıyıb, su çəkilmiyib. Mən indiyənə kimi 55 yaşım var, neçə bu kənddə yaşım, mənə heç bir yardım olunmuyubdu, kasıb aləyib, günahımız işləyirdik, mən də təzikləyəm, yoldaşım Şəkər, bir oğlum var, üçün dərəcə əlil, bu şəraitdə yaşayırıq. Biz heç bir yardım görməmişim. Qazınızın da borcu olub, kənd camadı yığışıb. Qazın borcu, kənd camadı ödəyib, sağ olsun, mən kənd camadan çox razıyam, ışıq bulmur, qaz bulmur, bütün hər yerim, hər şey mənim kənd camadım. Bəs bir icra başçısı gəlmədi, bir qapıra, bir vəziyyətlə maraqlanmadı, bir dərdinlə şəhərdir. İcra başçısı gəldi, elə qapıda başsağını verdi, çıxıb etdi, rəssam. Biz soruşmadı ki, nə ehtiyacın var? Heç ondan sonra yoxlamadılar, bir maraqlanmadılar. Bundan başqa gəlmədi, bir dəfə gəldi, yoxladı, nə lazımdır eləyəcəyik, nə lazımdır, vəd elədi, çıxıb etdi, bundan başqa məqəsini görmürüz. Bu ev bunların deyil, bunların deyil. Burada bunlar elə müvəqqəti yaşayır. Belə bir şəraitdədirlər. Adam kasıb insan imiş deyir, oğlum kollecdə oxuyurdu. Mən burdan o Mingəçevirin turizm kollecinə də səslənirəm, adamda bir vicdan olar. Adamın pulu yoxdur deyən balasının diplomunu da verməmişsiniz. Şəhid olub bir adam, o diplom heç istəyən yaramayacaq. Pulsuz da, oğlu gedib şəpidlə, əlin yandıra-yandıra, əyağın yandıra-yandıra, kafelərdə işləyib, həmin məktəb oxuyub, şəhid olub. Şəhid atası kanalımız vasitəsilə Sosial Müdafiə Nazirliyi və aidiyyatı qurumlara müraciət edir. Onlar şəhid ailəsinə yardım edilməsini xahiş edir. Hardadır rayon rəhbərliyi, hardadır aidiyyatı dövlət orqanları, hanı əmək və hanı Sosial Müdafiəsi Nazirliyi gəlibdir yanınıza? Ayıbdır, bəs bu Fazıl Talıbov, o gün mən Şəkidə ailə çəkmişəm, gedib tez bazar canlı qoşmuşsan ona, iş yazın telefonu şeydi, prostoydu, zariyyatqa saxlamırdı, tez bazar ona canlı qoşdurdurub, ona mənim fikirəmi təqzib elətdirsən, bəs buna nə deyirsən? Bu vəziyyətdə ailə yaşayan şəhid ailəsində Fazıl Talıbov. Sahil Babayev, sənin qardaş, vəsiyə gələn kimi qardaşını onunla apardın, toza mı, qazan mı, gömrüyə rəs qoydun. Bəs bunun balası şəhid olub, bu vəziyyətdə ailə yaşayır. Suyu yoxdur, bu Yezidir. Hanı Qorxmaz Hüseynov, Qorxmaz Hüseynov, Azər Su, mən sana səslənirəm. Belə vəziyyətdə ailə mi olar? Buna su niyə verilmir? Şəhidin 40-ını az qalıb, hələ suyu yoxdur. Bir borcu başlasın suyunu.